Çoxla çuxurlu yollar sakinləri tənqə gətirib. Kəndə nə təcili tibbi yardım, nə də yanğın söndürən avtomobil gəlir. Ağdam rayonunun Ergi kəndi və qəsəbəsinin yolu uzun illər təmir olunmadığından yararsız vəziyyətə düşüb. Ümmatla biz özümüz bu sakin ola bilmirik ki. Bax bizim bu kəndimiz Hənc rayonuna baxır. Yəni çünki biz əslində biz bilirik, yəni qadın qanuna görəəndə ağdam rayonuna baxır. Amma Ağdam rayonunun burada nə iş gördüyü və nə iş apardığı bilinmir. Lap rayon rəhbəri də arada gəlmişdi. Özü bura gəlib bir dəfə getmə, getməyinə deyir ki, buranın iqtisadi getmək olmur. İndi biz də cəmaatı, xalqı, xəstəsi var, qocası var. Biz Qaşğın düşənlə burda məskunlaşmışıq bu ergey düzündə. 20 kilolar, hələ bəki də çox olar. Biz bu zülmü çəkirik. Xəstəmizi apara bilmirik həkimə. Heç yasımız düşür, heç bir qohum övlət gələ bilmir yasımıza. Qəsəbə sakinlərinin sözlərinə görə, Elqi kəndinə qədər olan 7 kilometrlik məsafə yararsız vəziyyətdədir. Məs buna görə də sakinlərin hərəkəti rayon mərkəzinə gəliş-gedişləri əməlli başdı problemə çevrilib bütün yəni ucqar kətlərin hamısında yəni yol, asfalt, qaz, işıq hamısı təmin edilib. Bir dənə Azərbaycan Respublikasının Ağdam rayonunun Erci qəsəbəsindədir. Yəni o da bilmir, Erci qəsəbəsi Ağcəbədiyə baxır, Ağdama baxır. Hansı quruma müraciət eləyir? Ağcəbədəndə yox, Ağdamında. Bilmirik. Hamı da çıxıb gedir kətlərdən. Çoğu məsələn yolun vəziyyətindən, yolun pisliyindən qaçır. Erqi kəndi Ağcəbədi rayonunun Muğanlı kəndi ilə sərhəddə yerləşir. Muğanlı kəndinə qədər asfalt örtüyü çəkilib. Ancaq 1000-dən çox əhalisi olan Ergi kəndinə asfalt çəkilmir. Kəndə gedən yolda yerləşən avtomobil körpüsü də qəzalı vəziyyətə düşüb. Sakinlər körpüdə iri çatlar əmələ gəldiyini deyir. Bizim yolumuz kimi həmçinin. Banliyeyimiz yoxdur. Mənim bəli. Mənim iki nəvəlim var, oğlan uşağı. Mən 10 man təpərim həkimə verməyə, 20 man maşına verib getməliyəm harasa ki, uşağımı həkimə aparıb çatdıram. Bizim banliyeyimiz də yoxdur həmçinin. Bankomatımız yoxdur. Pul çıxartmağa, ya pul qaz yükləməyə, işıq yükləməyə bir sözlə Bu kənd eşqında yoxdur. Bizim ölümümüz düşür, ölümümüz düşür. Qaz elə qötərilik qəbirsanlığa, bax 7 kilometr məsafəni. 10 nəfər alaşır meydənd ki, meyt tabutdan düşməsin yerə. Niyə Ondan... görə biz belə çəkəcəyik, çəkmərik? Nəyə görə? Bəli, indiki zamanədə biz hansızamad yaşayırıq? Sakinlər bildirir ki, magistrala tək çıxışı olan kənd yoluna bu vaxta qədər bir dəfə də olsun asfalt örtük döşənməyib. Yağış yağdıqda isə palçıqlı yolda maşınlar çətinliklə hərəkət edirlər. Bir sözlə, xüsusən qış aylarında kəndə təşrif buyuran şəxs bir daha ora getmək istəmir. Heç buranın düzəldiyi vaxt olmur. Skori gəlmir buruya, taksi gəlmir buruya. Yollarımız bərbad haldadır, onunla qəzalı vəziyyətdədirsə görürsünüz də, körpüdə qəzalı vəziyyətdir. Bir iki dəfə sel gəldi. Əlogə keçirici. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli bildirib ki, Ərci qəsəbəsi üzrə də avtomobil yolunun yenidən qurulması tərəfimizdən regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində nəzərdə tutulub və bununla bağlı maliyyə vəsaitinin ayrılması nəzərdə tutulur. Ayrılan kimi də həmin yolun əsas şəkildə yenidən qurulması tərəfimizdən təmin olunacaq. Ümid edirik ki, gözlərlən sakininin həyatına çətinliklər yaradan yol problemi qısa zamanda həll ediləcək. Məsələni diqqətlə saxlayacağıq.